Cizgi filmi sayesinde ülkemizde inkişafına töhfeler veren ilk ve yegane beynəlxalq layihə Anima Film Festivalıdır. Yerli animasiyaların dünya standartlarına uyğunlaşmasında, eləcə də milli koloriti qoruyaraq təbliğ olunmasında müstəsna xidmətlər göstərir. Bu çərçivədə 2018-ci ildən böyük addımlar atan festival təşkilatçıları hər il xüsusi plakatlar hazırlayır, mövzulara uyğun video çarxlar təqdim edirlər. Azərbaycan animasiyası kitabının da bəs bu festival çərçivəsində nəfis tərtibatda nəşr olunması göstərilən təşəbbüsün əhəmiyyətindən xəbər verir. Yerli və beynəlxalq müsiflər heyətinin iştirakı ilə proqrama seçilən filmlər, festival çərçivəsində keçirilən ustad dərsləri, məşhur cizgi filmlərinin nümayişləri, tanınmış mütəxəssislərin dəvət olunması bu illər ərzində Azərbaycan animasiyasının tanıdılmasına və ölkədə bu sahəyə marağın artmasına təkan olub. Anima film həm də yeni təkliflərin reallaşdırılması, bu sahənin inkişafının sürətləndirilməsi üçün mühitin yaradılmasında xüsusi rola malikdir. Bunların nəticəsidir ki, Azərbaycan Ansi Beynəlxalq Animasiya Festivalında da təmsil olunub, gənc animatorlarımızın işləri nüfuzlu mükafatlara da layiq görülüb. Bu dəfə də uşaqları və gəncləri, animasiya peşəkarlarını və həvəskarlarını bir yerə toplayan festival zəngin proqramı ilə diqqət mərkəzində oldu. Sadəcə 6-cısı təşkil olunan festival haqqında ilk video materialımızda. Paytaxtımız 6-cı dəfədir ki, Beynəlxalq Anima Film Festivalına ev sahibliyi etdi. 5 günlük festivalda daha əvvəllər nümayiş olunmayan yerli və xarici animasiya filmləri təqdim edildi. Bu dəfəki festivalın mövzusu isə qadın haqları nəzərdə olmuşdu. Rəngarəng açılış mərasimi ilə yadda qalan festivalın ilk günündə animasiya sənətinin cəmiyyəti vacib rol oynayan və bu sənətin ölkəmizdə inkişaf perspektivlərindən söhbət açıldı. Bu beynəlxalq festivalın Azərbaycan üçün, Azərbaycanın kino sənayesi üçün böyük əhəmiyyəti var. Həm bir tərəfdən Azərbaycan animasiyasının, kinematografının dünyaya açılımı baxımından, digər tərəfdən isə kino və animasiya industriyasının Azərbaycanda inkişaf etdirilməsi baxımından. Çünki bu həm animasiya sənayesinə təkan verəcək, həm də bizim indi planlarımız var gələcəkdə animasiya məktəbinin, animasiya hubunun yaradılması. Festival çərçivəsində 20 tədbir və 60-dan çox animasiya filminin nümayişi təşkil edildi. Under the leadership of the President of the Republic. Qadın haqları mövzusu ilə bağlı bunu deyə bilərəm ki, bilet satışlarından əldə olunan gəlirin böyük bir hissəsi gənc qadın rejissorlarımıza ianə ediləcək və onlar bu vəsaitlə öz animasiya film layihələrini inkişaf etdirə biləcəklər. Biz bunun üçün onlara xüsusi qapalı workshoplar hazırlamışıq və bu proqram çərçivəsində onlar Avropadan gəlmiş mentorlarla bu 5 gün boyunca qapalı təlimlər keçəcəklər və sonda öz layihələrini pitching müsabiqəsi adlı bir tədbirimizdə ictimaiyyətə təqdim edə biləcəklər. Festivalda Azərbaycan Animasiya Assosiasiyasının təsisçisi Nərmin Ağamalıyevanın rejissorluq etdiyi Hədis animasiyası da nümayiş olundu. Ətrafında böyük bir dünya. Ama mənim üçün 13 ölkədən müxtəlif mövzularda ekran işlərinin təqdim edildiyi festivalda uşaqlar üçün workshoplar keçirildi. Ustad dərslərində isə müxtəlif animasiyaların ərsəyə gəlmə prosesi izah olundu. 6-cı Anima Film Festivalı çərçivəsində keçirilən dəyərli masada Azərbaycan Milli Animasiya Sənayesi üçün kommersiyalaşdırma və ixrac imkanlarının perspektivlərindən danışıldı. İnovativ həllər və müxtəlif yanaşmalar bu sayədə sahibkarlıq və məşğulluq imkanlarının artırılması, eləcə də peşə təhsilinin inkişafı məsələlərinə dair fikir mübadiləsi aparıldı. Ümumiyyətlə, bizdə konkret bir məqsəd var. Məqsəd bundan ibarətdir ki, Azərbaycanda daha çox animasiya filmləri, yəni biz deyirik cizgi filmləri, daha çox animasiya filmləri çəkilsin. Nəticədə uşaqlarımız öz dilində animasiya filmləri baxsınlar. Təbii ki, bu yerli animasiya filmlərin sayı artırmaq üçün biz istər-istəməz elə eləməliyik ki, bu saha gəlirli olmalıdır. Bu sənayədir, bu bir industriyadır və onu inkişaf etdirmək üçün burada bütün stakeholderlərin deməli, iştirakı çox önəmlidir. Həm dövlət, həm özəl və ictimai sektorun iştirakı çox önəmlidir. Çünki hələ gecikmişik.
Müzakirədə dövlət və özəl qurumlarının nümayəndələri bu sahə ilə bağlı təklif və iradlarını bildirdilər. Səsləndirilən təkliflər arasında Azərbaycan dilində animasiya filmlərinin daha çox çəkilməsi, milli dəyərlərimizi əks etdirən cizgi filmlərinə diqqətin artırılması da oldu. Festivalın xüsusi qonağı Oscar mükafatçısı Michael Dudikoff David idi və o müəllifi olduğu Qırmızı Tısbağa animasiya filmini təqdim etmək üçün iştirak edirdi. Sujeti kimsəsiz adada qəzaya uğrayan gəmidəki adamın tısbağa ilə qarşılaşması və onun həyatının bir anda dəyişməsindən ibarət olan film böyük maraqla qarşılandı. Festival çərçivəsində qonaqlara ustad dərsi keçəcəm. Bütün həyatımı filmlərə həsr etmişəm və öz təcrübələrimi cəmiyyətlə bölüşmək istəyirəm. Bu festivalın dünya animasiya sənayesinə müsbət təsir edəcəyini düşünürəm. Müsabiqədən kənar peşəkar proqramlardan ibarət festivalda qaliblər beynəlxalq müsiflər heyəti və uşaq tamaşaçılarının rəyi ilə müəyyən oldu. Fəridə İsmailova, Seymur Novruzov, Elgün Heydərov, Seyraca Zadoğlu, Həftənin yekunu üçün.